Seyyiətlərin silinməsi. Bu mövzu çox mühümdür. Seyyiətlərin silinməsi, yəni günahların silinməsi mövzusu. Günahların silinməsi deyildikdə, yəni günahın izinin itməsi, yəni artıq o günaha görə cəzanın olmaması. Və bunun səbəbləri var, əziz müsəlmanlar. Yəni, necə edə bilərsən ki, və ya nə etməlisən, və ya nədir səbəb ki, günahların silinsin, o izi itsin, yəni ona görə sənə əzab olmasın. Bundan gəlir söhbət. Günahların silinməsinin səbəbləri 3 qismə bölünür. Diqqətlə qulaq asın. 1. Dünyada olan səbəblər. 2. Bərzaxda olan səbəblər. 3. Qiyamət günü olan səbəblər. Və ilk olaraq dünyada olan səbəbləri qeyd edeyim. Sonra digər səbəbləri necə olduğunu qeyd edəcəm. Dünyada olan səbəblər 5-dir. Diqqətlə qulaq asın. Birinci, tövbə. Yəni, tövbə etsən, artıq silinir. O günahın izi itir və ona görə sən əzab olmayacaq. 2. İstiğfar. Və burada istiğfar deyilikdə, yəni dua nəzərdə tutulur. Yəni, Allahdan bağışlanma istəməyi. İstiğfar, yəni, Allahdan bağışlanma istəyirsən. Bu ikinci səbəb. 3. Həsənətlər. Həsənətlər seyyiətləri aparır, silir. Allah təbarəkə və təala bu barədə buyurur: "İnnəl həsənəti yuzhibnə səyyiət." Həqiqətən həsənətlər səyyiətləri silir, aparır. Ona görə deyirlər ki, üçüncü səbəblər həsənətlərdir. Yəni günah etmədin səyyiətlər. Dalınca həsənət elə, qoy aparsın onu. Aydındır? Lakin burada bir sual çıxır. Həsənətlər böyük günahları silə bilirmi? Yəni, həsənətlər böyük günahları silirmi? Sual. Cavab. Bu barədə alimlər geniş bəhs ediblər. Fihi bəhsin tavil. Allahu ələm, məsələnin təhqiqi qeyd etdiyim kimidir. Əsl budur ki, əsl olaraq deyirik ki, həsənət kiçik günahları silir. Böyükləri yox. Lakin, yəni bu məsələ çox dəqiq yəni, və incə olan bir məsələdir. Odur ki, diqqət edin, hətta yəni, buraxmış olmayasınız. Həsənətlər əsl budur ki, kiçik günahları silir. Lakin, böyük günahları da silə bilir. Nədir şərti? Necə? Sadiq, sıdq, ixlas və yəqinlik olarsa. Və bu üç şey olarsa, böyük günahları da silir. O həsənət, subhanallah. Və necə bilirsiniz, o köpəyə su verən yəni qadın, bu hədisi eşitmişsiniz, köpəyə su verir və o qadın böyük günah sahibi olur. Fikir verin, böyük günah sahibi və dedik ki, həsənət böyük günahları da silirmi? O, həsənət edir. Yəni, köpəyə su verir. Susuzlamışdı, su verir. Həsənət böyük günah sahibi olan qadını, yəni, həsənətlər silir şərtlə. Lakin, sıdq, ixlas və yəqinlik olarsa. Ona görə alimlər Şeyxülislam İbn Teymiyyə rahimehullah buyurur ki, hər köpəyə su verən insan bağışlanmır. Aydındır? Yəni o hədisə əsasən gedib hər hansı bir köpəyə su versən, böyük günahların sənin böyük günahların bağışlanmır. Həsənət kiçik günahları aparır, əsl odur. Amma böyük günahları da apara bilər, əgər o həsənət sıdq, yəni onun sadiqliyin miqdarında ixlas və yəqin bu üç şey olarsa, onda böyük günahları da aparır. Yəni, o qadın, yəni o suyu ona necə verdi? Hər su verən yox. Sıdq, ixlası çox yüksək və yəqinlik, yəqin. Yəni, bu çox mühümdür. Yəni, o yəni, qəlbi əməl rol oynayır. Yəni, qəlbi əməl
Yəni orada baxılı qəlbi əmələ. Və bu məsələn təhqiqidir Allahu ələ. Və burada həmçinin başqa bir yəni məsələ var. Alimlər buyurur ki, böyük günahları tərk etmək kiçik günahların silinməsi üçün səbəbdir. Böyük günahları tərk etmək, yəni sən böyük günahları tərk edirsənsə, bu səbəbdir ki, sənin kiçik günahların bağışlansın. Allah təbarəkə və təala görür nə deyir. İn təctənibu kəbəirə mə tunhəvnə ənhu nükəffir ənkum seyyiətikum. Əgər siz böyük günahlardan o nəhy edilən qadağanlardan o kəbərlərdən çəkinsəniz nükəffir ənkum seyyiətikum. Sizin kiçik günahlarınızı kəffar edərik. Yəni bağışlayarıq. Və burada seyyiətikum deyildikdə kiçik günahlar qəsd edilir. Aydındır? Yəni böyük günahlardan çəkinsəniz kiçik günahlarınız bağışlanır. Fikir verin ayə. Lakin burada çox mühüm bir qeyd var. Bu məsələ, bu dediyimiz, o vaxt hasil olur ki, əgər kiçik günahda israrlı deyilsənsə, yəni kiçik günahı davamiyyətli etmirsənsə, bu şərt nə üçündür? Niyə bu şərt deyilir? Ona görə ki, kiçik günahda israrlı olmaq böyük günaha çevrilir. Aydındır. Ona görə də bu qeydi deyirik ki, kiçik günahda israrlı deyilsə. Və dedik ki, dördüncü səbəblər, yəni günah seyyiətlərin silinməsi üçün yəni səbəblər, tövbə, istiğfar, həsənətlər və dördüncüsü müsibətlər. Yəni kəffarə olan müsibətlər, yəni insan yəni Allahın qədəri ilə, yəni müsibətlərə məruz qalır və bu günahlarına kəffarədir. Beşinci də dünyada olan həddlər, hədd, hudud. Yəni bir insan həddi vacib edən günahlardan etsə və ona hədd qalxsa, o günahına görə bu dünyada hədd qalxsa ona, artıq o günahı üçün kəffarədir. Aydındır? Bu beş səbəbdir. Və bu birinci məsələ aid olanlar idi. Yəni hamısı, yəni dünyada olan səbəblər. Yəni qeyd etdik ki, dünyada olan səbəblər var. Yəni seyyiətlərin silinməsi. Bu mövzun adıdır. Və dedik ki, seyyiətlərin silinməsi üçün üç səbəb var. Yəni dünyada olan səbəblər, bərzaxda olan səbəblər və qiyamətdə olan səbəblər. Birinci danışdıq. Yəni dünyada olan səbəblər qeyd etdik və dedik ki, dünyada olan səbəblər özü 5 yerə bölünür. Və indi isə keçirik bərzaxda olan səbəblərə. Lakin burada bir məsələni qeyd edim. Yəni birinci ilə bağlı cümhur alimlər deyir ki, bu dünyada olan səbəblər, hansı ki qeyd etdik ki, yəni seyyiətlərin silinməsi üçün kəffarədir, birinci, yəni tövbədən başqa və həsənətlərdən başqa, hansı ki o dabitini, həsənətlərin, yəni seyyiətləri aparması dabitini, qaydasını qeyd etdim. Bu ikisindən başqa kiçik günahların üçün kəffarədir. Aydındır, yəni dünyada olan səbəblər bu ikisindən başqa kiçik günahlar üçün kəffarədir. Yəni bu məsələyə də diqqət edin. O ki, qaldı bərzaxda olan səbəblərə. Bərzaxda olan səbəblərə gəldiyidə bunun üç halı var. Birinci halı, mömin qardaşların sənin üçün namaz qılması və dua etməsi. Bu bir. İkinci, qəbirdə olan çətinlik və şiddətli halın. Üçüncü, mömin qardaşının sənə şəriətin icazə verdiyi hədiyyəni hədiyyə etməsi. Məsələn, qardaşın sədəqə verir və o sədəqənin savabını sənə hədiyyə edir.
Və ya misal üçün qəza orucu varsa tutur və savabı sənə gəlir. Və həmçinin yəni necə varid olub həcc və ümrə. Ona görə babit, yəni qayda odur ki, şəriətin icazə verdiyi, baxın şəriətin icazə verdiyi hədiyyəni hədiyyə etmək. Yəni bu da sənin üçün kəffarə olur. Yəni nə varid olubsa söhbət onlardan gedir. Başqa şeydən yox. Yəni biri misal üçün deyə bilər ki, Quran oxuyub savabını hədiyyə etmək olar. Savab xeyr. Varid olmuyor. Və ona görə qeyd etdik ki, şəriətin icazə verdiyi hədiyyəni savabını hədiyyə edirsən qardaşın üçün. Və bu da bərzaxda olan səbəblərdir. Yəni insanın günahlarının kəffarəsidir. Kəffarəsinin səbəbidir. Üçüncüsü dedik ki, yəni dünyada olan səbəblər, bərzaxda olan səbəblər, yəni səyyiətlər üçün kəffarədir. Həmçinin axirətdə olan səbəblər, yəni qiyamət günü olan səbəblər. Və bunun özü iki qismə bölünür. Bir, qiyamət günü olan insanın, yəni o üzləşdiyi şiddətli hallar, əhvallar. İkinci də şəfaətçilərin şəfaət etməsi. Yəni qiyamət günü olan səbəblər, yəni səyyiətlərin kəffarəsi üçün qiyamət günü olan səbəblər. Bir, qiyamət günü olan o insanın o qarşılaşdığı, o üzləşdiyi o şiddətli əhvallar səbəb olacaq, səbəb ola bilər. İkinci, şəfaətçiləri şəfaət etməsi. Şəfaətçilərin şəfaət etməsi. Və necə bilirsiniz? Yəni, şəfaətçilər şəfaət etsə, artıq onun günahlarını Allah-u Teala onların şəfaətçilərin şəfaəti ilə bağışlayacaq, yəni siləcək. Yəni, bağışlanmasına səbəb olacaq şəfaətçilərin şəfaətçilik etməsi. Və necə bilirsiniz, şəfaətçilərin sinifi üçdür. Yəni, şəfaət edənlər olacaq mələklər, peyğəmbərlər və salihlər. Bununla səbəblər qurtarır. Lakin, sonda deyim ki, səbəblərin sonuncusu, hansı ki bu ən əzəmətlisidir, Allahın birbaşa əff etməsi. Allahın birbaşa əff etməsi. Yəni bu həm bu dünyada ola bilir, həm bərzaxda ola bilir, həm də axirətdə ola bilir. Yəni Allahın birbaşa əff etməsi. Subhanallah.